Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bizim bugünkü dərsimiz süxurlar mövzusudur. Süxurlar mövzusu və coğrafiya 6-cı sinif dərsliyi. Deməli, 16-cı paraqraf, 57-ci, 58-ci, 59-cu və 60-cı səhifə dərsinin izahıdır. Bildiyimiz kimi, evlərin, yolların, damların və digər yaşayış massivlərinin yaranmasında əlbəttə ki, insanın rolu böyükdür və insanın rolu bildiyimiz kimi, tək bu belə deyək ki, materialların hazırlanmasında deyil, eyni zamanda bu materialların müxtəlif növlərindən istifadə edilməsində də böyük rol oynayır. Belə ki, biz sizlərə deyək ki, bu materiallar iki hissəyə bölünürlər və təbii və suni. Təbii əlbəttə ki, insan müdaxiləsi olmadan, insanın bu belə deyək ki, materialın yaranmasında heç bir istehsal payı olmadan öz-özünə yaranması. Geoloqlar əslində bu materiallar tam olaraq süxurlar adlandırırlar və süxurları hər yerdə, dağlarda, dənizlərin, okeanların diblərində və s. rast gəlir. Amma onlar fərqli olur. Belə ki, kövrək olanlar da var, yüngül olanlar da var, suda həll olunanlar da var, suda həll olmayanlar da var və s. Əlbəttə ki, təbiətdən çox yayılmış süxurlar, magmatik süxurlara granit və bazalt daxildir. Çox möhkəm və bildiyimiz kimi suva davamlı idilər onlar. Ona görə də onların lazımı şəkildə heykəllər düzəltmək mümkündür. Ancaq zaman keçsikdə nə qədər bərk olsa da, bir müddət sonra, bir zaman sonra onlarda proseslər gedir. Bu proseslər elə olur ki, onların parçalanmasına gətirib çıxadır və bu aşınma prosesi adlanır. Onun görə də indiki dövrdə yer səthində olan süxurları üç hissəyə bölürlər. Çökmə mənşəli süxurlar, magmatik süxurlar, bir də metamorfik süxurlardır. Əvvəlcə onu deyək ki, tam olaraq bunları deyək ki, çökmə süxurları hansıları daxildir? Çınqıl, çaydaşı, gil və qum. Bunlar çökmə mənşəli süxurlardır. İndi keçid alaq, bu da torfdur, daş kömürdə, həngç daşıdır, tabaşırdır. Bunlar çökmə süxurlar bitki və heyvan qalıqlarına meydana gəlmişdir. Ona görə də bunlar bir-birlərindən fərqlənirlər. Kimisi bunlar belə deyək ki, bitki və heyvan qalıqlarının yanında, o birlər isə sadəcə çökmə süxurlar olaraq bilinirlər. Sonra keçid alaq magmatik süxurlara. Magmatik süxurlar mantiya maddəsinin, belə deyək ki, onun tərkibindən gedən kimyəvi reaksiyalar nəticəsində meydana gələn süxurlara daxildir. Bu süxurlar magmatik süxurlardır. Bir də var metamorfik mənşəli süxurlar. Metamorfoz yunanca çevrilmə deməkdir. İndi isə biz onları daha aydın şəkildə izah edək. Əvvəlcə qeyd edək. Qum daşı çevrilir kvarsitə, gil çevrilir gilli şistə, granit çevrilir qinə isə, əhəng daşı isə mərmərə çevrilir. Çökmə və magmatik süxurlardır. Burada yalnız granit magmatik mənşəli süxurdur. Qalanlar qum daşı, gil və əhəng daşı isə bunlar çökmə mənşəli süxurlara daxildir. Bunların içində yalnız granit magmatikdir. Deməli, çökmə də, magmatik də hər biri deməli, metamorfik mənşəli süxurlara çevrilə bilir. Yəni, kvarsitə, gilişistə, mərmərə və qinə isə. Bunu yadınıza saxlayın. Nə, nəyə çevrilir? İndi isə öyrəndiklərimizi tətbiq edək. Bir də granitlə bazaltdır magmatik süxurlar. Ən geniş yayılmış magmatik süxurlar granit və bazaltdır. Öyrəndiklərinizi tətbiq edin. Mətnə əsaslanaraq şəkildəki təsvir olunmuş prosesi şərh edin. Edək, problem yoxdur. Birinci, magmatik süxurlar. Magmatik süxurlar dedik ki, ümumiyyətlə dedik ki, yer qabığında, yerdə, necə deyirlər, yer qabığı əlbəttə ki, 3 süxurdan ibarətdir. Magmatik süxurlar, metamorfik süxurlar, çökmə mənşəli süxurlar. Magmatik süxurlar maqmanın soyuması nəticəsində meydana gəlir. Bu birincidir. İkincisi, metamorfik mənşəli süxurlar. Dərin qatlarda çevrilmələrin baş verilməsi zamanı metamorfik süxurlar meydana gəlir. Üçüncüsü isə çökmə mənşəli süxurlar. Çökmə mənşəli süxurlar süxurların çökməsi səbəbiylə və aşınma və toplanma prosesləri nəticəsində meydana gəlməkdədir. İndi isə nə öyrəndiniz bölməsi? Təbii materiallar insan müdaxiləsi olmadan yaranır. Onlar süxurlar adlanırlar. Yer qabığı magmatik, çökmə və metamorfik süxurlardan təşkil olunmuşdur. Bərkliyindən asılı olmayaraq hər hansı süxur xarici qüvvələrin təsirinə məruz qalır. Bu proses aşınma prosesi adlanır. Öyrəndiklərinizi yoxlayın. Süxurlar ilə əmələ gəlmə şəraiti əlaqəni qurun.
Magmatik süxurlar dedik magmanın soyması nəticəsində əmələ gəlir. 1-ə B. Metamorfik mənşəli süxurlar əlbəttə ki, yerin dərinliklərində yüksək temperatur və təzyiq şəraitində yeni keyfiyyətlər qazanır və metamorfik mənşəli süxurlara çevrilirlər. Yəni magmatik və çökmə çevrilir metamorfik mənşəli süxurlara. 3. Çökmə süxurlar isə aşınma və toplanma nəticəsində meydana gəlir. Həm də süxurların çökməsi nəticəsində. Belə dəyərli izləyicilər, ümidvaram ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşmək ümidilə. Qısaca bir xatırlatma edim. Qum daşı çevrilir kvarsitə, cild çevrilir gilişistə, granit çevrilir qneysə, əhəng daşı çevrilir mərmərə. Bu süxurların yuxarıda olan hissələri var, ha çökmə və magmatik süxurlar. Bunların içərisində yalnız granit magmatikdir. Digərləri qum daşı, cild və əhəng daşı çökmə mənşəli süxurdur. Ən geniş yayılmış magmatik süxurlar granit və bazaltdır. Bundan əlavə olaraq 3 metamorfik mənşəli, çökmə mənşəli bir də magmatik mənşəli süxurlara rast gəlmək mümkündür və eyni zamanda çökmə süxurları dedik sizlərə. Çınqıldır, cildir, çay daşıdır, qum daşıdır və s. Bunlar məhz tikintidə geniş istifadə olunan çökmə süxurlarıdır. Bir də var sadəcə bitki və heyvan qarğılarından əmələ gələn. Bunlar tor, daş, kömür, əhəng daşı və təbaşirdir. Belə dəyərli izləyicilər, ümidvaram ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşmək ümidi ilə. Hələlik.